Bura Biləcəri qəsəbəsində yerləşən Yusif İmanov küçəsidir. Buranın sakinləri küçənin yollarının bərbad olmasından şikayətlənir. Biləcərdə yaşayırıq, Yusif İmanov küçəsində. Küçəmiz də şəhidin adınadır. Bax, qonşumuz da var, bax, vətənimizin yolunda ayaqlarını itirib. Bax, bu insan, hələ mən öz nəvələrimi özümü deyirəm, yağış yağanda bizə lotka lazım olur ki, üzə-üzə keçib gedək. O qədər su olur. Bir tərəfdən kanalizasiya suları, bir tərəfdən yağış suları. İnanın ki, yerimək mümkün deyil, ayaqlarımızın altını görmürük, dəniz kimi olur. Çirkəb sular, yeriyə bilmirik, gedə bilmirik. Neçə dəfə icra hakimiyyətində gedmişəm, şikayətim var, bələdiyə gedmişəm, şikayətim var. Bax, bugünəcən, bugün sabah elə söz verirlər. Sözlə bizi yola verirlər. Bax, bugünəcən də qalmış, hələ gözləyirik, bir şey yoxdur. Biz ona görə öz fikrimizi qonşulardır, yığışmışıq demək istəyirik ki, heç olmasa bu şəhidin adına hörmət edib, bizim bu küçələri bir qaydaya salsınlar. Bizim başqa şeydən şikayətimiz yoxdur. Bir də şikayətimiz ondandır ki, bizim yollarımızı düzəltsinlər. Biz heç olmasa gedəndə yağış yağanda ayağımızın altını görə bilək ki, yıxıla bilməyə yolun ortasında. Bax, bu qədər. Nə çölə çıxa bilmir uşaqlar, nə qonşular. Yağış yağanda biz evdən çölə çıxmırıq. Qaloş geyinir ya astanovkaya getmək üçün dayanacağa. Biz əlimizdə salfan kuyoklar geyinib, ayağımıza geyinib gedirik astanovkaya ki, dizəcəm biz palçığa batmayaq, suya batmayaq. Yaşda da mən gəlib görərdim, su aparırdı bizi, valla aparırdı. Bura bax düzdən yuxarı idi. Hamı görür, hamı çıxmırdı əlində lapatka, bir el. Nə basır, yandı da çıxdı. Patvalarımız doğursun. Çölə çıxanmır, qırıyəmir, bir abur halda belə şey olar. İntiqam Mahmudov küçəsində də vəziyyət eynidir. O küçənin sakinləri də yolların bərbad olmasından gileylənir. Bu ərazi çox bərbad vəziyyətdədir. Dəfələrlə dövlət büdcəsindən bura pul ayrılıb. 7 milyon manat ayrıldı. Biləcəri bələdiyyəsinin sədri İlham Mahmudov dedi ki, vəsait qurtarıb çatmayır. Artıq sonuncu dəfə 8 milyon yarım dövlət büdcəsindən pul ayrılıb möhtərəm prezident tərəfindən. Yenə də deyir ki, pul çatmır. Yəni bu kisəyə çatanda həmişə bu vəziyyətdə qalır. Bərbad olaraq qalır. Qonşu kisə var ki, məsələn o kisəyə 4 dəfə asfalt örtüyü döşənsə də bu kisəyə hər dəfə bu vəziyyətdə baxımsız qalır. Onun da səbəbkarı Biləcəri bələdiyyəsinin sədri İlham Xəlilovdur, bir də icra nümayəndəsi Laçın Mustafayevdir. Deməli, onlara etdiyimiz müraciətdə, rəsmi müraciətlərimiz olub. Fevral ayının 12-sində rəsmi cavablarımızı almışıq ki, yaxın günlərdə asfalt örtüyü döşənəcək. Sonra bu koronavirus pandemiyasından bağlı bəhanə elədilər ki, yox, işlər dayandırılıb. Hal-hazırda amma iş gedir. Qəsəbədə asfaltlanma işləri gedir. Ondan əlavə, bu ilin fevral ayının 13-də Binəqədir rayon icra hakimiyyətinin başçısı Elxan Allahverdiyev ilə şəxsən görüşmüşük. Elxan müəllim özü göstəriş verdi icra nümayəndəliyinə ki, yəni məhəllə daxili yolların asfaltlanması İntiqam Mahmudov və Yusif İmanov küçələrinin. Lakin icra başçısında göstərişinə əməl olunmadı, etinasız yanaşılır. Sakinlər əziyyət çəkirlər. Bir dənə yağış yağan kimi bu yollardan keçmək olmur. Burada müharibə əlili var. Burada uşaqlar var ki, məsəl üçün dərsə gedən var. Heç sürə mümkün deyil. İlk öncə bir dənə onu demək istəyirəm ki, ən vacib olanı. Utansınlar ki, şəhidlərin adını daşıyan küçələrdir. Bu şəhidlərimizi birbaşa ruhuna açıq-aşkar hörmətsizlikdir. İntiqam Mahmudov, Yusif İmanov vətən uğrunda şəhid olan şəhidlərimiz olub. Şəhidlərin adını daşıyan küçə belə bir bərbad vəziyyətdədir. Yəni görürsünüz, hər şey göz qabağındadır. Biləcəri bələdiyyəsi sədri baxmır. Bununla əlaqədar Azərəvtoyol servislə də əlaqə saxlayanda onlar deyirlər ki, bizə Biləcəri bələdiyyəsi və yaxud Biləcəri icra nümayəndəliyi hansı küçələri sifariş verirsə, biz də o küçələri asfaltlayırıq. Yəni bizim səlahiyyətimizdə biz sifariş yerinə yetiririk, biz icraçıyıq. Biləcəri bələdiyyəsinin sədri də İlham Xəlilov sanki bir prinsip aparır burada yaşayan ərazilərlə. Unutmayaq ki, burada yaşayan sakinlər də bu ərazinin sakinləri. Azərbaycan Respublikasının vətəndaşlarıdır və eyni zamanda seçkilərdə iştirak edən seçicilərdir. Bunu unutmayaq. İcra başçısında göstərişinə əməl olunmur. İcra başçısı öz göstərişlərini verib, lakin əməl olunmur.